Təəssüf ki, sizi sevindirə bilməyəcəm. Çox gözlük istəyirsiniz, artıq keçdi. Bugün müğənnilər Elnar Xəlilov və Mələk yeni çəkdirdikləri qısa metrajlı filmi media mənsublarına təqdim ediblər. İfaçılar Get Gəlmə adlı mahnı ekranlaşdırıblar. Yeni iş haqqında danışan Elnar Xəlilov və Mələk uğurlu işə imza atdıqlarını söyləyiblər. Azərbaycanda yenilikdir. Qısa metrajlı film çəkildi bir mahnıya. Mələk xanımla duet oxumuşduq, Get Gəlmə. Bu barədə Mələk xanımda görək, xoşuna gəldi mi klip, nə oldu mu? Deyim ki, bu klip deyil, bu qısa metrajlı filmdir, 12 dəqiqəli. Yəni, zaldan belə təsirat yarandı ki, çox bəyənildi. Amma mən deyim ki, 2 həftə çəkiliş getdi filmin çəkilişi. Hələ də o gərginlik məndədir, yəni hələ də gərginəm. İnanıram ki, insanlar da çox bəyənəcək, hər kəs çox bəyənəcək. Daha sonra film nümayiş olunub. Sən nənə, bir həkim nə gəlir? Esmə, dedi ki, soyulayım mənə. Zalda əyləşənlər tərəfindən bəyənilən ekran işi hər kəsə ağladıb. Tədbirə səbəbkarı təbrik etmək üçün şov-biznesin məşhur simaları da qatılıb. Onlar Elnar və Mələyin qısa metrajlı filmlərini bəyəndiklərini söyləyərək yaracıqlarında uğurlar arzulayıblar. Qeyd edək ki, Qeyd Gəlmə adlı mahnının sözləri Samir Əfsəroğlunun, musiqisi və aranjmanı Elnar Xəllovundur. Klipi Nicat Abbasov ekranlaşdırıb. Ceyran Əsgərqızı, Cəlil Rəcəbli, Səstəvə.